Bilan, an, deməli, yekun, on revise, on se test. Revize nəzərdən keçirmək, təkrar etmək deməkdir. On revize nəzərdən keçiririk və on se test özümüzü sınayırıq. Compréhension de l'orage, şifahi anlayış, 10 puan, 10 xal. D'abord, əvvəlcə, lis les phrases pour comprendre. Lis les phrases pour comprendre, anlamaq üçün, comprendre, anlamaq, başa düşmək deməkdir. Anlamaq üçün, lis les phrases, cümlələri oxu. Lis, lire feili oxumaq deməkdir. Ensuite, daha sonra, écoute, dinlə və trouve la bonne réponse. Düzgün cavabı tap. Tu peux écouter 2 fois. 2 dəfə dinləyə bilərsən. Deməli, burada adreslər verilibdir. Küçə adları və həmin, yəni burada adreslər şəklində verilib. Sadəcə siz əlinizdə olunan disk ilə dinləyəcəksiniz, tekstdə qulaq asacaqsınız. Daha sonra burada gördüyünüz kimi suallar verilibdir. O suallara həmin dinlədiyiniz tekst vasitəsilə cavab verəcəksiniz. Mən sadəcə bunları oxuyub sizə tərcüməsini deyəcəm. Deyir, ils ont quel âge? Onların neçə yaşı var deyir. Yəni, bunda onların neçə yaşı olduğunu nöqtələrin yerinə dediyim kimi dinlədiyiniz disk vasitəsilə dinlədiyiniz tekstdən cavab tapacaqsınız. Deyir, elle s'appelle Anye. Onun adı Anye'dir. Ela, artıq tekstdə hansı rəqəmi deyirsə, onu yazacaqsınız. Deyir, Ela 10. Məsələn, mən özümdən misal üçün yazıram. Deyir, Ela 50. Onun 5 yaşı var. Elle habite à Strasbourg. O, Strasbourg'da yaşayır. Il s'appelle Samir. Yəni, Strasbourg Fransada şəhərdir. Il s'appelle Samir. Onun adı Samirdir. İla, yenə həmçinin İla 4 məsələn. Ancaq siz, mən misalı göstərmək üçün yazıram. Ancaq tekstdə dediyim kimi dinlədiyiniz zaman hansı yaş deyirsə onu yazacaqsınız. İla 4 deyirəm mən. Onun 4 yaşı var. Il habite à Paris. O Parisdə yaşayır. Elle s'appelle Virginie. Onun adı Virginie'dir. Elle a, məsələn, 2 ans. Onun 2 yaşı var. Elle habite à Lyon. O Lyon'da yaşayır. Quelle langue ils apprennent? Onlar hansı dilləri öyrənirlər? Qui apprend l'anglais au collège? Kim kollecdə İngiliscə öyrənir? Qui apprend l'allemand au collège? Kim kollecdə Almanca öyrənir? Alman dilini öyrənir, yəni. Qui apprend l'espagnol au collège? Kim kollecdə İspan dilini öyrənir? Production et interaction orale. Produksiyon, yəni produksiyon oral, yəni şifahi təqdim, interaksiyon, yəni qarşılıqlı əlaqə, qarşılıqlı ünsiyyət. Présente-toi, özünü təqdim et. Épelle, ton nom et ton prénom. Ton nom, soyad, ton prénom, ad, adını və soyadını hecala. Quelle date sommes-nous aujourd'hui? Bugün biz hansı tarixdəyik? Yəni, bugün ayın neçəsidir? Tu as un frère, sənin qardaşın var. Tu as une sœur, sənin bacın var. Quel âge tu as? Sənin neçə yaşın var? Tu habites où? Sən harda yaşayırsan? Dans quelle école? Dans quelle classe tu fais tes études? Dans quelle école? Hansı məktəbdə? Dans quelle classe, hansı sinifdə tu fais tes études, sən oxuyursan? Quelle langue tu apprends? Sən hansı dili öyrənirsən? Quelle langue tu voudrais apprendre? Sən hansı dili öyrənmək istəyərdin? Tu connais la France? Sən Fransanı tanıyırsan? Où se trouve la France? Fransa harda yerləşir? Quelle est la capitale de la France? Fransanın paytaxtı hansıdır? Quelle autre ville française tu connais? Sən hansı, deməli, fransız şəhərlərini, başqa hansı fransız şəhərlərini tanıyırsan? Parle de ton pays, öz ölkəndən danış.
Où se trouve l'Azerbaycan? Azərbaycan harda yerləşir? Quelle est la capitale de l'Azerbaycan? Azərbaycanın paytaxtı hansıdır? Quelle autre ville azerbaycaniste tu connais? Sən başqa hansı Azərbaycan şəhərlərini tanıyırsan? Cüyənami, Ünami, Ənami dedikdə kişi cinsində, Ünami dedikdə qadın cinsində olur. Sənin dostun var? Parle de ton ami. Dostundan danış.